Artıq hər il demək olar Azərbaycanla hərbi əməkdaşlıq edən ölkələrin sayı getdikcə artır. İstər qonşu ölkə olsun, istər digər regionda olan ölkə olsun ki, Azərbaycanın hərb təhsilində olan yenidən istifadə etməyə çalışırlar və onu xüsusilə vurğulayım ki, artıq Şuşa əməliyyatı belə deyək, Şuşa əməliyyatında bizim hərbi qulluqçularımızın etdiyi nailiyyətlər artıq bir neçə Avropa ölkəsi var ki, və ya dünyanın digər ölkələrində var ki, orada hərb təhsilində, yəni artıq onlar tədris prosesinin salınıbdır. Çünki Şuşa əməliyyatında Azərbaycan hərbistlərinin göstərdiyi şücaət demək olar indiyə qədər belə bir hadisə baş verməmişdi ki, yəni onlar bir növ deyim, yəni ağır artilleriyadan istifadə etmədən Şuşa şəhərini işğalını azad etmişlər və bu da artıq belə deyək, hərb tarixində bir yenilik idi. Ona görə də Azərbaycan hərbistlərinin bu yeniliyini Avropa ölkələri öz təcrübəsində istifadə etməyə çalışırlar və onlar öyrənirlər və həmçinin təbii ki, burada vətənpərvər amil də çox mühüm əhəmiyyət daşıyır. Çünki nə qədər də kursant belə deyək, yəni hərbi təhsil olsa da, amma bir vətən sevgisi yüksək səviyyədə olmalıdır ki, həmin o təcrübəni öz həyatın risk ataraq yerinə yetirə bilsin.